Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. İyulun 16-sında 6-cı çağırış Naxçıvan Ali Məclisinin 7-ci sesiyası keçirilib. Sesiyada məclis aparatının qanunçuluq və hüquq-mühafizə orqanları ilə iş şöbəsinin məsləhətçisi Günay Rızayeva səs çoxluğu ilə Muxtar Respublika İnsan Hüquqları üzrə müvəkkili seçilib. Qeyd edək ki, bu quruma 2006-cı ildən bəri Ülkər Bayramova rəhbərlik edirdi. Naxçıvan Ali Məclisinin sədri Vasif Talıbov institutun inkişafı sahəsindəki səmərəli fəaliyyətinə görə sesiyanın gedişində ona fəxri fərman təqdim edib. Həyata keçirilən profilaktik maarifləndirmə tədbirləri nəticəsində 125 müxtəlif növ silah, o cümlədən 2 avtomat, 2 tapança, 3 toz 8, 80 ov silahı və s. vətəndaşlar tərəfindən nazirlik orqanlarına təhvil verilib. Bu sözləri Naxçıvan Daxili İşlər Naziri Rəşad İsmailov iyulun 21-də keçirilən kollegiya iclasında səsləndirib. O, qeyd edib ki, son 6 ayda Naxçıvanda törədilmiş cinayətlərin üstü tam olaraq açılıb. Daxili İşlər Nazirliyi və Prokurorluqda Muxtar Respublika ərazisində törədilmiş cinayət hadisələri üzrə 14 cinayət işi başlanılaraq istintaq aparılıb. Hesabat dövründə Muxtar Respublikada törədilmiş cinayətlərin açılması 100% təmin edilib. Dövlət hakimiyyəti əleyhinə, yetkinlik yaşına çatmayanlar tərəfindən törədilən və ya insan alveri ilə bağlı cinayət hadisəsi qeydə alınmayıb, deyə Rəşad İsmailov əlavə edib. Naxçıvanda avtobus marşrutlarında gediş haqqı bahalaşıb. Bahalaşma ilə bağlı əhaliyə əvvəldən xəbərdarlıq edilməyib. Hələlik rəsmi qərar da ictimailəşdirilməyib. Naxçıvan şəhər daxili marşrutlarının qiyməti 30 qəpikdən 40 qəpiyə qalxıb. Rayon, qəsəbə və kəndlərə isə məsafədən asılı olaraq 30%-ədək bahalaşıb. Bu haqda gündəlik Naxçıvana yerli sakinlər məlumat verib. Naxçıvan şəhər sakini Murtuz Abdullayev deyir ki, bahalaşma haqda əvvəldən məlumat verilmədiyindən qiymətin bahalaşmasını avtobus sürücüsündən öyrənib. İyulun 18-i səhər işə gedərkən avtobusa 30 qəpik pul verdim. Sürücü dedi ki, qiymətlər bugündən qalxaraq 40 qəpik olub. Mən etiraz etdim. Bildirdim ki, bu barədə hökumətin qərarı olmayıb. Sürücü israr etdi ki, qeyri-rəsmi yuxarıdan tapşırıq var. Ya 40 qəpik ödəyəcəksən, ya da marşrutdan inəcəksən. Məcbur qalıb əlavə 10 qəpik də ödədim. Başqa bir şikayətçi Vəli Nəbiyev isə qiymətlərin bahalaşmasına görə onun olduğu avtobusda sərnişinlərlə sürücü arasında mübahisə yarandığını bildirir. Marşrut sürücüsü sərnişinlərə gediş haqqının 30 qəpikdən 40 qəpiyə qalxdığını elan etdi. Sərnişinlər etiraz edərək sürücüdən gediş haqqının 40 qəpik olması ilə bağlı elanı yazıb avtobusa yapışdırmağı tələb etdilər. Sürücü etiraz etdi. Bu səbəbdən sürücü ilə sərnişinlər arasında mübahisə yarandı. Sürücü qiymətlərin rəsmi qalxmadığını, yuxarıdan tapşırıq olduğunu bildirdi. Dedi ki, ayı 95 markalı benzinin qiyməti qalxıb. Sərnişinlər bu avtobusların bu markalı yanacaqla işləmədiyini bildirsə də xeyri olmadı. Sürücü sərnişinlərdən bir gediş üçün 40 qəpik ödəniş aldı, deyə şikayətçi qeyd edib. Şərur rayon Düdəngə kənd sakini Kazım Qurbanov mülkiyyət hüququnun pozulduğunu bildirir. Şikayətçinin sözlərinə görə, onun evinin darvazası və həyətinin hasarı məhkəmə qərarı olmadan sökülüb. Bu işə isə Daşınmaz Əmlakın Dövlət Reyestr Xidmətinin Şərur rayon şöbəsi rəhbərliyə edib. Kazım Qurbanov gündəlik Naxçıvana bildirib ki, indi Torpaq İdarəsinin 4 il əvvəl ona verdiyi sənəd də ondan geri istəyirlər. 30 il əvvəl tikilmiş qanuni sənədli bu ev, bu həyət mənə nənəmdən qalıb. 4 il əvvəl Şərur rayon Torpaq İdarəsi evin və torpaq sahəsinin sənədlərini yenilədi. Mənə plan və reyestrdən çıxarış verdi. Bu ilin yanvar ayında mənə məktub yazıb, verdikləri sənədi geri verməyimi tələb edirlər. İmtina edib vermədim. Ağır texnika gətirib, darvazamı, hasarımı uçurub, kamaza yığıb, aparıb çölə tökdülər, deyə vətəndaş əlavə edib. Qeyd edir ki, baş verənlərlə bağlı adiyyatı qurumlara dəfələrlə müraciət etsə də heç bir nəticə görməyib. İki dəfə Naxçıvan Ali Məclisinə şikayətə getmişəm. İki dəfə də teleqram vurmuşam. Bircə dəfə həyətə gəlib soruşdular ki, Kazım kimdir? Demişəm ki, mən. Çıxıb gediblər. Heç bir tədbir də görülməyib. Əgər qanunsuzluq varsa versinlər məhkəməyə. Məhkəmədə görüşək. Mən başa düşə bilmirəm ki, qanunsuzdursa 4 il əvvəl həmin bu idarə sənədləri mənə niyə verirdi? Qanunsuz deyilsə məndən niyə geri istəyir? Mətbuat vasitəsilə Ali Məclisin sədri Vasif Talıbovdan kömək istəyirəm. Məni rahat yaşamağa qoymurlar. Daşınmaz Əmlakın Dövlət Reyestr Xidmətinin Şərur rayon şöbəsindən isə məsələ ilə əlaqədar heç bir açıqlama verilməyib.
Babək rayon Nehrəm qəsəbəsindən olan fermerlər qarşılaşdıqları əngəllərə görə prezidentə müraciət ediblər. Onlar əsasən Nehrəm sudan istifadə edənlər birliyinin sədri Cəmşid Həsənovdan şikayətçidirlər. Fermerlər iddia edir ki, Həsənov kəndə gələn suyu mənimsəyərək öz sahələrini suvarır. Nəticədə isə onlara su çatmır. Ətraflı şikayətçiləri dinləyək. Mən eyvaz o vəfədər vəli olub, elə dədəmiz, babamız da təsavvata maşıq olub, biz də təsavvata maşıq olub. Yerlərimizi suvara bilmək, sahələrimizi biz bütün qış azıqamızı ancaq yay vaxtı bu vaxt işləyərək toplayıb qışı keçirdik. Bu gün ayın 15-dir, 16-dir bilmirəm, bu hələ də topaq sahəmiz suvaranmamışam. Mən Məhməd Məhəmməd Yavluğlu, Babək şəhər Leyləm Qəsəbət Kəsvasini fermerimlə məşğulam. Deməli, yay qutarıb hələ mənim malıma, heyvanıma ot yığa bilməmişəm. Nə su verirlər, nə arpa əhmişə, əhdim yandı getdi, bitdi getdi, su gəlb çıxmadı. Mən bundan sonra ot hardan yığacam, hardan alacam, kimdən borc eləyəcəm, orasını da bilmirəm. Ətim də çünki kilosu olub 9 mağa, 8 mağa. Və artıq yorulmuşam, ailəmi, uşağımı götürüb buradan çıxıb getmək istəyirəm, bilmirəm, hara gedəcəm. Yaşaya bilmirəm də, dolandıra bilmirəm ailəmi. Biraz heyvanım var onda ki, burada qoymurlar, nə malım heyvanımı, ot yığa bilirəm, nə su var, su vara bilirəm. Heç bir şeyim yoxdur, daha artıq bundan da sonra nə yığacam, heç bilmirəm, pulum da yoxdur almağa. Məsələn, bu boyda birinci Qarabağ müharibəsi oldu, ikinci Qarabağ müharibəsi oldu. Onların əslindən bir nəfər müharibədə iştirak edən, heç bir əskərlik də olmadı. İndi isə Nehrəmdə gələblər, öz başlanlıqdır. Suyu günüz verirlər bir günə, sabah, axşamını satırlar bir başqasına. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyulun 24-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, gün ərzində bəzi yerlərdə yağış yağacağı gözlənilir. Ara bir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 21-24, gündüz 30-32 dərəcə, Bakıda gecə 22-24, gündüz 30-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu, nisbi rütubət 70-75% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 20-25, gündüz 30-35 dərəcə, dağlarda gecə 10-15, gündüz 16-20 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.